bir insanın yəqin ki öz yaşam fəlsəfəsi var. Və hökm deyil ki, bu fəlsəfəni o sözlərlə izah etsin. Onun hərəkətlərində, əməllərində istər-istəməz o özünü bir üzə verəcək. Hər bir insan nəinki çətin anlarında, gündəlik həyatında özünə qarşı xoş münasibəti hiss etsə, o onun ömrünü başqa bir məna ilə doldurmağa qadirdir. Və mən inanıram ki, xoş əməllərlə dünyada çox şeyi yaxşılığa doğru dəyişdirmək mümkündür.